Bu içkili avtobüs idare ediyor. İçkili avtobüs idare ediyor bu kişinin oğlu. 22 dekabr akşam saatlerinde Bakı Beynəlxalq Avtovağzal kompleksi yakınlığında sürücüler arasında insident yaşanır. Hadisə şahidlerinin verdiği məlumata görə insidentdə iştirak edən taksi sürücüsü avtobus sürücüsü ilə mübahisə edib. Mübahisəyə isə səbəb iddialara görə avtobus sürücüsünün spirtli içki təsiri altında avtobusun sükan arxasında əyləşməsi olub. İddialara görə avtobus sürücüsü avtobusun boş olduğunu əsas gətirərək özünə haqq kazandırmağa çalışır. Avtobusun sükanı arxasında əyləşməkdən çəkindirməyə çalışan taksi sürücüsünə hücum edən avtobus sürücüsü ilə taksi sürücüsü arasında əlbəyaka insident yaşanır. Kanalımızın qaynar xəttinə daxil olan həmin görüntüləri sizlərə təqdim edirik. Bu içkili avtobus idare edir. İçkili avtobus idare edir bu kişinin oğlu. İçkili edilir mi bu? Deyir içkili de. Görək avtobusun nömrəsi neçədir. Görüşürüz, deməli 63-33.